xanımlar və cənablar, qarşılayın. Tech Academy 2019-cu il məzunları üçün təşkil olunmuş Demo Day və Networking Cocktail. Tech Academy Azərbaycanda Silikon Vadi yaratmaq arzusuna bir addım daha yaxınlaşdı. Öz layihələrini təqdim edən məzunlar sertifikat ilə birlikdə həm də Amerikada təcrübə proqramından keçmək üçün fürsət qazandılar. Azərbaycanda Python tədrisi üzrə yeganə bootcamp formatında təhsil verən Tech Academy-ə sən də gəl və gələcəyini inşa et. Yes, you're lovely with your smile so warm and your cheeks so soft.